İnsanlar şəxsi inkişaf tərzində seminarlara getmək üçün minlərlə dollar xərcləyirlər. Çünki həvəsləndirilmək, uğur qazanmaq, bir hədəfləri olsun istəyirlər. Disiplin əldə etmək istəyirlər. Bəli, bunlar yaxşı şeylərdir. Amma eyni zamanda nə edirlər, bilirsinizmi? İlk öncə sizə bir nümunə verəcəm. Alpinistləri düşünün. İlk öncə ipi atıb yuxarıya qarmaqları taxarlar. Əgər qarmaqları 6 metr yuxarıya atsan, çıxa biləcəyin ən yüksək səviyyə budur. Əgər 9 metr atsan, 9 metrə qədər çıxa bilərsən. Ancaq şeytan qarmağınızı çox alçağa atmağınızı istəyir. Yəni o, qarmağınızı yalnız pula qədər atmağınızı istəyir. Əgər filan qədər pulum olsa bəsimdir, yeganə olaraq bu hədəf haqqında düşünürsən. Bunu bacarmaq istəyirəm deyərsən. Sanki o hədəfə çatdığında hər şey yoluna girəcəkmiş kimi. Və o hədəfə və ya yaxınına çatdığında daha əvvəl qarşılaşmadığın daha 30 problemlə üzləşərsən. Şeytan sənin davamlı olaraq daha alçaq hədəflərlə yırpanmağını istəyər. Hədəflərə başqa bir şey görə bilməyəcək qədər dalmağını istəyər. Bəli, biz hədəf mərkəzli olmalıyıq. Sağlamlığımızla əlaqədar hədəflərimiz olmalıdır. Kariyeramızla, təhsilimizlə əlaqədar hədəflərimiz olmalıdır. Amma bir şeyi anlamalıyıq ki, o hədəflər sizin əsl hədəfləriniz deyil. Onlar yalnız daha böyük bir hədəfin yolundakı vasitədir. Əgər biz bu dünyada məhdud bir müddət üçün var olduğumuzu və məqsədimizin bir iş sahibi olmaq olmadığımızı unutsaq, bu başımıza problem olacaq. Buradakı məqsədimiz pul qazanmaq deyil, bir ev almaq deyil. Çünki bütün bunları arxamızda buraxacaq. Buradakı məqsədimiz əslində yaxşı bir şeylər etməkdir. Özümüz üçün yaxşı bir şeylər etmək, bizdən daha çox yaşayacaq şeylər etmək. Bu dünyaya yerləşməmizdəki məqsəd budur. Əgər ağlınızda bu olsa, təhsiliniz də sizə yaxşı bir şeylər etməyə kömək edər. Eviniz də yaxşı işlər görməyə kömək edər, avtomobiliniz də. Məhz o zaman bu şeylərin bir məqsədi olar. Çünki bu şeylər özlüyündə bir məqsəd deyil. Amma şeytan bu şeyləri alıb sizin yeganə məqsədiniz halına gətirmək istəyir. Hə, qardaş, gələn il mütləq bu maşını alacam. Hər şey planlamışam, hədəfim budur. Bu həqiqətən bir hədəf deyil. Bu yalnız bir vasitədir. Tək bir yol qəzası ilə yox ola biləcək bir vasitə. Sadəcə bu. Bu qədər dalğın olduğunu o əşya, o ev yalnız bir zəlzələ uzaqlıqdadır. Bir yanğın uzaqlıqdadır. Nədir bunlar? Bu şeylər gələr və gedər. İstəyən də aciz, istənən də. Şeytan bizim bu şeylərə dalmağımızı, onlarla dalıb getməyimizi istəyər. İstədiyi şey tam olaraq budur. Və elə olduqda Allahın bizi nə qədər mənalı və bir məqsədə uyğun varlıqlar olaraq yaratdığını hiss etmirik. Şeytan beləcə düşüncələrimizi yox etmək istəyir. Şeytanın önümüzdə necə hücum etdiyinə dair ümumi bir misal da verib. Hər birimizin önündə olan bir nümunə var. Bəlkə bəzilərinizin önündə çoxlu pulu var. Bəlkə bəzilərinizin çox ciddi problemləri var. Bəlkə bəzilərinizin önündə çox böyük xoşbəxtliklər asılıb. Biz bilmirik, Allah bilir. Amma bir şey var ki, o hamımızın qarşısındadır və bu da zamandır. Bəlkə bəzilərimizin bir neçə saniyəsi, bəzilərimizin bir neçə ili, bəzilərimizin də onlarla ili var. Amma qəti olacaq tək şey budur ki, hamımızın zamanı var. Şeytan gəlib önündən hücum etdiyi zaman sizin zamana qarşı bir hörmətinizin qalmamasını istəyir. Sizin dünyadakı bütün zamana sahib olduğunuzu düşünməyinizi istəyir. Yəni, heç bir tələskənlik etməyə ehtiyac yoxdur, deyər. Xəyalların, arzuların üçün tələs. Həyatda mənalı bir şey etmək üçün tələsmə, deyər. Həyatında nə zaman mənalı bir şey olsa, şeytan gələr və hələ vaxtın var, deyər. Bax belə, hər namazda baş verən bir şey. Günorta azanı oxunur, sən də bir iş görürsən. Və telefonunda azan oxuyar, saatın çalar, kompüterin avtomatik azan oxuyar. Dərhal dayandırarsan, yaxşı, yaxşı, sonra da hələ vaxta var deyərsən. Kompüter oyunu üçün, hansısa serialın növbəti bölümü üçün dərhal vaxt ayırırsan. Namaza gələndə isə hələ vaxtın var deyirsən. Gün ərzində heç bir şey etmədiyimiz onlarla dəqiqələrimiz olur. Məktəbdə, universitetdə tənəffüs vaxtlarında. Çantanda daşıdığın bir Qurani kərim var. Onu açıb oxuya bilərdin. Amma sonra oxuyaram deyirsən. Oxumaq istəyirəm, amma biraz sonra. Ancaq nə qədər mənasız, faydasız və məqsədsiz şey varsa edirsən. Instagramda, Facebookda oturub, davamlı olaraq səhifənin aşağılarına baxırsan. İnsanlar storylərinə nə paylaşıb deyə baxırsan. Və 40 dəqiqə keçir. Dərsə belə gecikirsən. Şeytan beləcə vaxtının heç bir hörmət və dəyərinin olmamasını istəyir. Vaxtını mənasızca israf etməyini istəyir. Mənasızca boş yerə xərcləməyini. Bu əslində inanılmazdır. Çünki qarşında olan şeyi, gələcəyini, vaxtını xərcləyərək xarab edirsən.
Xərcləmən bitdiyində də geri dönüb arxana baxırsan və o qədər çox vaxt sərf etdim ki deyərək daha da pessimist bir hala gəlirsən. Şeytanın bizimlə oynadığı oyun budur.